Salamlar, saygılar, aziz milletimiz, aziz Azerbaycanımız. Bugün yeni bir programla sizin xidmətinizə gəlmişik. Bu program həsr olunur Azerbaycanın milli hərəkəti bugünkü vəziyyətdə, bugünkü durumda nə iş görməlidir və biz hara getməliyik və bizim fikrimiz, düşüncəmiz hansı yola və hansı istiqamətdə yönəlməlidir. Bu hafta elə bu dünyanın ən gərgin durumunda istərdik biz özümüzə bir çarə yolu tapaq. Bizim istiqlalımız, bizim gələcəyimiz, gələcək taleyimiz İran coğrafiyasında necə olmalıdır? Və bu dünyanın müharibə, onunla gərgin siyasət, onunla gərginlik, qalmaqal, cinahbəndi, cəbhəbəndi baş alıb gedir. Niyə Azərbaycanın milli hərəkəti bu durumda, bu istiqamətdə bir fikir söyləməyə, bir platform ortaya qoymaya? İki dənə qonaq çağırmışıq. Bu, Babək bəy Azad, bizim keçmiş, əski dostumuz, yoldaşımız, fikirdaşımız və Salih bəy cənabları, Ayı Düştür Kamrani bizim o da elə uzun müddətdir ki bu hərəkətdə vardı, elə Birlik Partiyası, Mərkəz Partiyasının üzr istəyirəm başkanı və həmçinin bizim bu TV-nin Aznews-un təsisçisi olaraq bu hərəkətdə özünü vardılar və fəaliyyət aparıbdılar. Mən hər iki yoldaşımıza, arkadaşımıza xoş gəldin deyirəm və elə istərdim Babəşdən başlayan. Babək bəy, xoş gəlibsiniz. Bir salamlaşın millətimizdən, xalqımızdan, sonra sorğuları verəcəyim. Mən yenidən salam arz edirəm, hürmətli Ali bəy, təşəkkür edirəm ki, mənə bu imkanı yaradıbsınız, fikrimi sizinlə, sizin izləyicilərlə paylaşam. Çox sağ olun. Düştür bəy, Salih Kamrani cənabları, xahiş edirəm, siz də bir salamlaşın. Əlbəttə, salam verirəm sizə və Sayın Babək bəyə. İnhalda bizi eşidənlər və tamaşa edənlərə umuram ki, bir faydalı bəhsimiz olsun. Çox sağ olun, hər ikinizə xoş gəldin deyirəm. Babək bəy, elə qoy birinci sorğunu sizə verim ki, bu vəziyyətdə, bu qalmaqalda, bu dünyanın ən gərgin zamanında çıxış yolunu siz necə görürsünüz? Azərbaycan Milli Hərəkəti nə iş görməlidir? Bilirsiniz nə var? Siyasətdə iki növ baxış var. Bir reaksiya siyasətidir. Biz müşahidəçi kimi siyasi prosesləri izləyirik. Bir xoşa gəlməz olay baş verəndə ondan təsir götürüb reaksiya veririk. Bir ikinci davranış bir elmi prognoz siyasətidir. Yəni biz gəlirik, yəni dünyada, xüsusən qərb ölkələrində çox siyasi araşdırma mərkəzləri var. Onların işi nədir? Gəlirlər o bir puzzle-in, yəni bir tapmacanın müxtəlif hissələrin bir-birinin yanına qoyurlar, ondan bir nəticə alırlar. Və bu ehtimalı verirlər ki, gələcəkdə, yəni proqnoz verirlər, bir xoşa gəlməz olay baş verəcək. Onu tanıyandan sonra onlar bəzi tövsiyə edirlər siyasətçilərə, elə bu siyasi partiyaların özünün bu cür araşdırma mərkəzləri var elmi. O təsir edici amillərin üstündə ki, o xoşa gəlməz olayı yaradacaqlar, təsir qoyub bu olayları dəyişməklə nəticəni dəyişələr. O xoşa gəlməz olay çevrilə bir xoşa gələn olaya.
bunların milli menfaatleriyle üst üste düşer. Bizim de indi yani bakmalıyıq, indi o puzzle parçalarından danıştım, o amillerden. İndi Güney Azerbaycan İran coğrafyasında yerleşir. İndi siz bakın məntəqənin vəziyyətinə. Mən bu son zamanlar oturup çox qərb ölkələrinin siyasi ekspertlərinə, siyasi siyasətçilərinin söhbətlərini dinləyirəm. Burada bu cür bir fikir hakim olur ki, bu Orta Doğuda baş verən faciəli durumun əsas səbəbi İran hücumudur. Bilirsiniz de, İsrail de uzun zamandır ilanın başından söhbət edilir, oktapus, yani 40 ayaqdan söhbət edilir. Deyir, o getməsə bu vəziyyət yaxşılaşmayacaq. Yani indiki bu vəziyyəti görürük, İsrail ile Hamas'ın arasında savaşı, imkanı var Hizbullah ile savaş başlayan. Dünən gedibdi Amerika ile Böyük Britaniyanın Beysdilah uçakları Yemezadı sana o husiləri bombalayıb. Gələ də ekspertlər bu cür bir xəbərdarlıq verdilər ki, bunun dalında İran var, bunlara köməklik edir husiyə, husilərə. Bu imkanı var genişləşə. Yəni bu bir faktidir. O yüzden de biz bilirik ki, İranın içində neçə dəfə qanlı etiraz aksiyaları baş verib. Xalq narazıdır bu hükumatda. Hatta indi İran'ın devlet adamları bu cür ihtimal verirler. Eğer İran savaşa giyir İsrail'le savaşa giyse, o manadadır ki, Amerika da İsrail'in nefine savaşa giyecek. Bu xalq tökülür küçə bazara buna kontrolü itirirler. Elbette Amerika gəl, həmlələsə İran'a gəlib, tamam İqtisadi mərkəzləri, hərbi qərargahları bombalayacaqlar. Onda bu ipin ucu bu hakimiyyətin əlində çıxacaq. İndi biz istəyirik proqnoz verək də. Bu cür bir vəziyyətdə biz bilirik bizim Güney Azərbaycan bir məntəqədə, coğrafiyada yerləşir. Xüsusən Kürd silahlı təşkilatlar. Bizim ərazi iddiaları var, torpaq iddiaları var. Bunlar və bu yüzden paniranistlər. Onlar da bizim əleyhimizədir. İranda ben bayaq dedim, çox etiraz aksiyaları baş verir. Mahiyyət baxımından bu son etiraz aksiyaları ki, İranın daxilində, xaricində kadın, yaşam, mesela kadın yaşam azadlık adına verildi. Aslında bu şuarı Abdullah Öcalan verir. PKK'nın şuarıdır. Bu paniranistler de oturup bir yerde bir etilaf yaratmadılar. Ama əməldə etilafa yetiştiler. Çünkü o bir mənasız şuardır. Biz siyasi sistemle əlaqədar bir şey demir. Bunlar biz bir görürük əməldə, hər yerdə. PKK'nın bayraqları var idi, paniranistlerin bayraqları, şuarları. Neçə yerdə Güney Azərbaycanlılar istədilər, Güney Azərbaycanın bayrağını qaldırırlar. Bəzi şuarlar verirlər, onların qabağını aldılar. Bəzi xoşagəlməz hadisələr var, hətta onlara hücum elədilər, onları yaraladılar. Yani bu bahis oldu, bu an içinde demek ola bu etiraz aksiyaları Kürtlerin içinde İran'da ve paniranist kuvvetlerin içinde bir dönüş noktasıydı. Onlar əməldə etirafa yetiştiler. Bizim de içimizde dönüş noktasıydı. Çünkü daxilde azadlık, adalet, milli hükumat şuarı verildi. İki mühteşem etiraz aksiyası Brüksel'de ve Berlin'de keçildi. Ki, əsas şuarı azadlıq, ədalət, milli hükumət idi. Çox təəssüflə, biz belə mən inanırdım ki, bu hadisələr ki, baş verib,
bu kütlər birləşiblər bu paniranis qüvvələrindən əməldə bizim içimizdə bu güclü motiv ola bir milli birliyə. Çox təəssüflə bu cür olmadı. Bəzi ixtilaflar gəldi qabağa. Yəni xoşa gəlməz hal oldu. Burada mən fürsətdən istifadə etməliyəm. Bacı qardaşlarıma deməliyəm. Əzizim, bu aydın bir siyasətdir. Xarici qüvvələr, düşmənlər həmişə istərlər bir millətə hakim olanlar, onları içinə ixtilaf salanlar, parçalanlar, hakim olanlar. Bir gün İranda, ümumi halda dünyada, xüsusən İranda, onlar bizim təşkilatlanma ilə müxalifdirlər. İstərlər bu cür bəzi adamlar, fərdilər, üzə gələlər. Düzdür, bunlar imkanı var, çox sərdi tənqid edirlər hükumətdən. Amma buranın aralarında həmişə ixtilaf olar. Yəni bu əsas mani olar bizim təşkilatlanmamıza. Əlbəttə bu fərdilər də, əgər bir gün bunlar hiss eləsələr, bu rejimə ciddi təhlükə olur, onu fiziksel həsf edərlər. Baba Rəfsəncani Xameneyinin sağ qoluydu, keçmiş prezidenti idi. İndi onun qızı gəlir, danışır, opozisyonun sözü də onun qızının sözüdür. Deyim, onu qətlə yetiriblər. Bilirsiniz, o adamlar da ki, fikir edirlər bəlkə, yəni İllusiyada yaşırlar. Fikir elə bəlkə təkinə bir hərəkətin rəhbəri ola bilərlər, neyniyə bilərlər. Əlbəttə, mən müəyyən adamı nəzərə almıram, ümumi söhbət edirəm. Onlar bunu nəzərə alalar ki, onlar əgər bir gün təhlükə olalar İran rejiminə. İran bir dənə maliyyə mafiya idarə edir. Dünyada da görürük da, digər ölkələrdə mafiya qruplarından əməkdaşlıq edir, adam uğurlamada, adam öldürmədə, narkotik qaçaqçılığında onları da fiziksel həsb edərlər. Bəs biz əgər istəyirik proqnoz verək, indiki vəziyyətdə bu puzzle, tapbacanın parçalarına baxırıq, bizim güclü siyasi koalisiyamız olmalıdır. Siyasi koalisiyanı bir nəfəri, iki nəfəri uğurlamayla, öldürməklə aparmaq çox çətin olur. Əsəl mümkün də. Bu siyasi koalisiya yaranmalıdır. Əgər İranda o cür bir vəziyyət yarana, məsələn, İsrail ilə cəngə geçsə, çox hadisələr baş verə bilər. Məsələn, Xameneyə ölə, Amerika həmin eləyə. Ya etiraz şiddətlə etiraz aksiyaları başlaya, bura kontrol itirələ. Onda bizim xalqımız bunu nəzərə almalıdır ki, bizim şəhərlərimiz iki tərəfdən, bu silahlı küt təşkilatlarının tərəfindən və paniranist qüvvələrin tərəfindən hücuma məruz qala bilər. Ona görə bizim güclü siyasi koalisiyamız olmalıdır ki, bu siyasi koalisiyadır ki, milləti psixoloji və zehni baxımından hazırlaya o şəraitə. Mən nədən deyəm, o siyasi, yəni vahid rəhbərlik mərkəzi olmalıdır. Əgər o cür bir vəziyyət İranda yaransa, mücahiddə bir silahlı təşkilatdır. İmkanı var silahlı qüvvələrlə Cəyə, Təbrizə, Urmiyəyə bu bahanə ilə ki, rejimlə mübariz edir, hərbi qərargahları ələ keçidə, şəhəri silahlı kontrol ola. Ya küt təşkilatları keçə, paniranistlər keçə, biz bunu açıq danışmalıyıq. Mən yox fərdi kimi. Mən də ələ məllim sizin kimi cümlər istifadə edir. Bunu siyasi koalisiya öndə gedir. Millətə yol göstərməlidir ki, bizim heç bahanəyə qoymamalıyıq. Qeyri-bumi qüvvələr girib şəhərin kontrolun ələ keçidələr. Bizim tariximiz nişan verir, bizim silahlı qüvvələrimiz məşrutiyyət inqilabında inqilabçıların tərəfini tutublar. Pişəvəri milli hükuməti bərpa edəndə onun əleyhinə qalxmayıblar. Ondan himayət ediblər. Xalq müsəlman zamanı himayət ediblər.
silahlı kuvvələr silahlı kuvvələrinin Azərbaycanda xalqın arasında bir koordinasiya olmalıdır. Əməkdaşlıq olmalıdır. Yerli siyasi silahlı kuvvələrin kontrolunda olmalıdır. Bunu kim eləməlidir? O siyasi koalisiya olmalıdır. Siyasi koalisiya da nədir? Möcüzə deyilməz ki, bu siyasi koalisiyanın güclü indiki vəziyyətdə informasiya vasitələri olmalıdır. Mən çox sevinirəm ki, sizin bə hər hal bu TV kanalıyız, ancaq sosial şəbəkələrdə yox, satelit vasitəsindən İrana da yayılır. Ona görə mənim konkret təklifim, proqnoz ki verdim, odur ki, bir güclü siyasi koalisiya Güney Azərbaycanın təşkilatlarından yaranmalıdır. Azərbaycanın hükuməti, mən burada ad aparmalıyam, mən onlardan istəyirəm. Bu siyasi koalisiyanı Güney Azərbaycanın təmsilçisi kimi rəsmiyyətə tanıyalar, bunun Bakıda ofisi olar. Əlbəttə bizim siyasi koalisiya yaransa, biz insan həqlərinin çərçivəsində fəaliyyət edirik. Uluslararası qanunların arasında. Biz istəmirik ki, dəqiqinə hücum edəyək. Burada siz mənim söhbətlərimi dinləsəz, söhbət deyirəm, biz şəhərlərimizdə nəcə müdafiə edəyək. İfadan söhbət olur. Və hətta Azərbaycanın hükuməti, yəni bu böyük köməklə, bu ixtilaflara son qoymada, yardım eləyə bu siyasi koalisiyanın ofisi Ankara'da da açılır, digər Türk ölkələrində. Sonra bura çalışaq bu Avropa ölkələrində də. Yəni dünya ictimaiyyəti bilə ki, bu xalqın konkret, müəyyən bir təmsilçisi var bir siyasi koalisiya adında. Söhbətim çox olmasın, mən təşəkkür edirəm. Bəli, çox sağ ol. Əlbəttə bu haqda sizdən elə suallar soruşacağım. Azərbaycan dövləti rabitəsində, ondan sonra zadında. Amma bu mövcud şəraitə də aid düşdür. Biz nə iş görməliyik? Nə Babək bəy fikirlərini dedilər? Bu mövcud şəraitdə çox belə gərgin və belə həssas bir nöqtədə biz dayanmışıq. Amma bizim nə güclü təşkilatımız var, nə güclü belə gedişatda bizim təsəllütümüz var. Buna siz necə baxırsınız? Xahiş edirəm, buyurun. Bəli, şərait çox həssas vəziyyətə gəlib çıxıbdır. Əlbəttə, Azərbaycan haradasa 100 ildir həssas vəziyyətdədir. Bu sözdə biraz kilişi olubdur, elə hər zaman hər vəziyyətdə deyir ki, Azərbaycan həssas vəziyyətdədir. Bu seri gerçəkdən yəni vəziyyət çox həssas olubdur, kritik olubdur həm ölkədə, həm dünyada. Bəzi şeylərdə biz çox kiliş eləmişik. Məncə bu bəzi silahları artıq dəyişdirməmiz, qoftumanımızı dəyişdirməmiz lazımdır. Məsələn, bilirsiniz də, bəzi kələmələr var, Orta Doğu, Xavərmiyanə, nə bilim, Orta Asiya. Kimə görə Orta Asiya, kimə görə Orta Doğu? Yəni, Orta Asiyadırsa, o zaman Orta Doğu ilə Orta Asiya nə demək yəni? Birilərinə görə. Bunu misal verdim ki, özümüzü də biraz həm danışıq istilahlarımızı, planımızı. Məsələn, mən görmüşəm ki, ümumiyyətlə danışanda deyirlər ki, bizim güclü partiyalarımız yoxdur, bizim güclü medialarımız yoxdur. Nə bilim, yəni, bu bir türlü bir dənə retorikə təbdil olur, rituala təbdil olur. Halbuki o cür deyil. Yəni, bizdə güclü partiya yoxdursa, o zaman Farslarda hansı güclü partiya var? Nə bilə, o birisi millətlərdə hansı? İnanın mənə bir sırası da, yəni biz öz özəlliyimiz ilə bir sıra şeylər yaradırıq və özümüzü onun çəmbərəsində zindanına salırıq. Bu millət, bu hərəkət, 30 illik hərəkət, mənim baxışımda 500 illik bir yanlışın yükünün altına çiğnini qoymuş bir hərəkət. Niyə 500 illik deyirəm? Mən Səfəvilər gələndən sonra biz öz əzəlimizlə şiyələşib, sonra dalısıyla sevə-sevə özümüz özəlimizlə
farslaşmağa doğru gitməmişik. Ədəbiyyatımızda, yazı dilimizdə, filanımızda ki, onu, o zəmini sazı bizim öz əlimizlə olmasaydı, 100 il bundan qabaq Pəhləvi kimi bir dənə gerici, ziddi türk sistem də gəlməzdik üstünə. Bu hərəkat 30 ildə çox-çox böyük işlər görür. Yəni, ən qəddar asimilə eləyən istimarçı bir sistemin önündə dayanıb və çox böyük də işlər görür. O 30 ilin içində bir sıra sistemlər, nahatlar yaradıb. Media ortaya, bütün vəziyyətə baxmayaraq bizim indi millət olaraq o satellite-dan yayınlanan 3 dənə televiziyonumuz var. Baxın, məsələn, ərəblərin yox, kütlərin satellite-da İran kütlərinin bir dənə televiziyonları yoxdur. O bilərdə o vəziyyətlərdir. Və ya partiya deyəndə, məsələn, sanki, məsələn, o partiyası olan millətlərin partiya başqanları, partiya üzvləri çox fövqəladə bir adammışlar ki, bizlərdə onlar yoxdur. Yəni, biraz da bu istimar vırmış millətin psixolojisi bücür olar ki, özünü həmişə xor görər. İnanın, həm onu partiyalar ki, bizim millətimiz onları güclü bir zeyinlərində güclü imaj yaradıqları olara, o bir gün gələ deyə mən Azərbaycanlıyam, Azərbaycan milli fəaliyyəm. Özümüz başlayacaq onu təhqir eləməyə. Ya biraz mən bu məsələyə o baxış açım fərqlidir. Ha, vəziyyət dəyişməkdədir, o doğrudur. Dünyanın bütün o ixtilaf mərkəzində olan potensial ixtilaflar aktivləşibdir. Yəni, baxsaz elə İsrailin Qəzza olayından sonra məxsusən, baxsaz Mediteraniyada, nə bilim, Husilərin hərəkətləri, Lübnan filan, İranın vəkil savaşları filanları, Çinlə Amerika arasında, Ukrayna-Rusiya savaşı və koridor savaşları, yol savaşları, hegemoni savaşları demək olar ki, hamısı üst-üstə düşübdür. Və günü gündən də bu aktivləşməkdədir. Azərbaycan Milli Hərəkəti neynəməlidir? Azərbaycan Milli Hərəkəti bu 30 illik hərəkətində hər zaman şəraitə uyğun inisiyativlər ortaya qoyub. Əvvəl 10 illiyimizdə təbii ki, bizim öz içimizdə biz inanmırdıq ki, sən biz türkçü, türkçə yazmaq olar. Yəni bir 10 il onunla məşğul olmaq zorunda oldu. Nəticə şuar nə olur? Deyir, haray, haray, mən türkəm. Niyə? Çünki inkar oldu. Yoxdur. Öz milləti də inanıb ona. Belə bir şey yoxdur. İndi biz 30 il bu hərəkətin üstündən keçibdik. Təşkilatları da yaranıb, partiyaları da yaranıb. Hər zəminədə fəaliyyətlərin əsası qoyulub. Sadəcə onu gücləndirmək lazımdır. Sadəcə şəraitə uyğun güncəlləşdirmək lazımdır. Update eləmək lazımdır. Millətlə məsələləri olduğu kimi ortaya qoymaq lazımdır. Yalandan millətə ümid verməmək lazımdır. Millətin müşkülünü özü bilməlidir. Ki, bu müşkül nə mənədir? Güney Azərbaycanlılar mənim baxışımda 30 il fəaliyyətdən sonra bu nəticəyə yetişmişəm. Güney Azərbaycan türk milləti dünyada indiki şəraitdə təəssüflə yalnız bir millətdir. Və müşkülü də özününkidir. Yalnız dediyim də, yəni tam yalnız bir millətdir. Güney Azərbaycanın mən çox detalına girmək istəmirəm. Türk dünyası bütün üzvləri, heç birisi Güney Azərbaycandan ilgilənmir. Və yaxın gələcəkdə ilgilənmələrinə də mən şəxsən inanmıram. Şəraiti uyğun görmürəm. Bəs bir dənə rahəl qalır, bir dənə çözüm yolu qalır. O da Azərbaycanlıların özünün aktivləşməsi. Özləri öz, yəni gəlib, meydana gəlib və çiyinlərin öz müşküllərinin altına qoymalıdırlar. Azərbaycan milləti, Güney Azərbaycan milləti 30-35 milyon belə rəftar eləməməlidir ki, yalnız milliyyətçilər zindana girsin. Bunu gölü quruyub. Yalnız milliyyətçinin ailəsi özü onun gözü duz sadəcə onun gözünə girmir. Yalnız bir Azərbaycan milliyyətçilərinin ailəsi sərətan tutmur. Yalnız onlar oradan köçüb getmək zorunda deyirlər. Bu bəla hamını bürüyür. Hamı meydanda olmalıdır. Hamı işin büyücündən götürməlidir. Media gücləndirmək istəyirik. Millət deyərlər ki, əlin daşın altına qoymalıdır. Xaricdə və daxildə. Zindanilərimiz düşüb, zindanilərimiz var, onların ailəsinə, özünə yardım eləməlidirlər. Birləşmə də deyəndə, bu birləşmə ilə də çox
biraz sulandırıldı. Birleşme deyəndə elə bir sanki hamı bu mümkün deyil, biz əflatun zamanında yaşamırıq ki. Partiyalar yanalıb, aktiv insanlar var, mərcə qruplar var, qənaət öndərləri var. Bunların hamını da ittifaqən bir yerə gətirmək nə lazımdır, nə də mümkündür. Hətta zərər vericidir. Aparıcı güclərin çoğunluğu bir məsirdə, bir hədəfə doğru bir yerə gəlməlidirlər. Yoxsa azimudar xətas məsələ. Yəni o adamlar ki, yanıblar artıq. Rejimin istəsələr də istəməsələr toruna düşüblər. Bu hərəkətə, bu millətə zərbə vırıblar. Əslən artıq da siyasətdə olmaları hərəkətə zərbə vırır, ziyan vırır. Yenidən bunlarla birləşmənin bizə elə bir çürük almaları seçibsən, çıxadıbsan qırağa, təzətdən bir sürə yeni bir cərəyən başlanıb, o çürük almaları deyirlər, gen almaları içinə qatın. Belə bir şey ola bilməz. Bu xiyanətdir millətə. Bu doğru deyil. Bəli. 3 il bundan qabaq xülas edeyim sözümü, Azərbaycan partiyalarının hamısı bir yerə gəldi. Hamısı. Və Azərbaycan partiyaları mərkəzi yaratdılar. Onu bir çoxları əl-ələ verdi, əllərinə külü ilə, qazma ilə dağıtmağa. Və dağıtmağa da müvəffəq oldular təəssüflə. Yalnız da bizim Güney Azərbaycanlılar tərəfindən deyə də başqa mərkəzlərdən də bu məsələlər var. Ondan sonra rejim, İran rejimi, Cumhur İslami İran, Azərbaycanlıların təşkilatlanmasını istəmir. Tüm təşkilat olmadan, təşkilatçılıq olmadan bu millətin bu fəlakətdən çıxması mümkün deyil. Yəni, ən xətərnak işi Azərbaycanlıların təşkilatlanmasını bilir rejim. Və bütün siyasətləri bu imkanın sağlanmamasına yönəlik hərəkət eləmək. Bunu o partiyaların birliyini dağıtmağa İran bütün gücünü qoydu, bir həddə də müvəffəq oldu. Amma açığı deyim, 4 partiya, 4 bu ikilin içində bütün bu problemləri, bütün bu totələri xunsa eləməyə müvəffəq oldu. Nümunəsində Babək bəy işarə ilə də Avropada keçirilən yürüşlər və ona bənzər işlər. Əslən, eşikdəki bu fəaliyyətlərin nəticəsində içəridəki milli fəallər də aktivləşə bildilər. Və bir sıra o yamama deyərlər, yama şəbəkəsi də ortaya çıxdı və etibarsızlaşdı. İndi yeni bir təşəbbüs var ki, və yalnız da Güney, yəni yalnız da Təbrizdən qaynaqlanmır. Təəssüflə həm Tehran ki, hər zaman var və başqa bizə yaxın mərkəzlərdən də qaynaqlanma, təhrik eləmə şeyləri vardı ki, bu 4 partiyanın ki bu şəkildə həmahəng əməl eləyə bilirlər, vahid mərkəz yaratma kapasitələri var, bu imkan sağlanması. Nə cür? Çürük almaları yenidən qataraq. Etibarsız olan cərəyanı yenidən etibarlaş, təsənnüyə şəkildə etibar verməklə. Amma onu bilsinlər ki, biz buna qarşıyıq. Mən şəxsən Azərbaycan Mərkəz Partiyası bunu kimsəyə bu izini verməyəcək. Bunu bilsinlər, ona görə də bunu buradan deyirəm. Mən sözü çox uzatmayayım bu bölümdə, yorucu olur eşidənlərə də, tamaşaçılara da. Sonuncu suallarda xidmət sizdə olacaq. Çox sağ olun. Çox sağ olun, Salih bəy. Təşəkkür edirəm ki, gözəl və geniş və açıq danışdınız. Amma Babək bəy, iki dənə Salih bəy mövzuya işarə elədi. Mən də istəyirəm o, biri budur ki, Türk dövlətləri Azərbaycanla maraqlanmır və heç də maraqlanmayacaq. Axı bizim iki dənə aparıcı, Türk dövlətlərinin aparıcı qüvvələrindən biri Türkiyə dövlətidir, biri Azərbaycandır. Əmələn, əlbəttə, indiyə qədər bizim mübarizədə biz görməmişik ki, Azərbaycan və Türkiyə dövləti belə bizim hərəkətə önəmli bir dəstək versin. Bu bir. Bunu xahiş edirəm, bunu deyəsiniz. Bir də ki, dedilər ki, biz birləşə bilmərik. Birləşmək, yəni
Şayet mənzur budur ki, biz bir əməkdaşlıq edə bilərik bir-birimizin kənarında. Amma təşkilatı birləşmə olmaz. Əlbəttə bu düzdür. Heç, bu yo, da... Yox, mənzurum o da edər bəy. Mənzurum buydu ki, 100% hamını bir yerə gətirmək. Və elə istəyirdim onu deyəmdir. Nə də lazımdır, hətta zərər vericidir. Bəli, yəni bu istibdadi bir zat yaranar ki, bu da diktatorluğa gətirib çıxardar. Bu, bu iki nöqtəyə fikrinizin əmənədir. Buyurun. Yəni, o, əlbəttə o, Salih müəllim düz işarə elədi. Yəni, biz əgər fikirliyə hamı təşkilatlar milli mənfəət naminə bir-birindən birləşələr, ona baxmayaraq çox böhranlı bir vəziyyətdir. Bu əməldə mümkün deyil. Yəni, mən də birlikdən danışanda əsas məqsədim odur ki, bir koalisiya ki, o təşkilatlar arasında yaranır ki, bir-birindən əməkdaşlıq eləyə bilirlər. Bir vəziyyət yaranır ki, onlar xalqı təmsil edələr. Yəni, mənim əsas məqsədim xalqı təmsil etməkdir. Yəni, quruhayı, fikri, camə, yəni, xalq ona bu koalisiyaya dəstək verir. Hala imkanı var orada 4 parti ola, 5 parti ola. Yəni, bu mümkün de, həmişə müxalif olacaq. Bəli, fərqli fikirlərlə, əziz qardaşım, mən elə sizin bu TV kanalınızda Fast dilində bir dəfə müsahibə aparırdım. Müsahibə verirdim. Mən orada dedim, İran agresiv ideolojilərin ölkəsidir. İranda bilirsiniz nə var? Biz də İranda yaşayırıq da İran cavabı. Bu da bizdə təsir qoyub. Bilirsiniz, Xomeynizmi mən İslamdan ayırıram. Xomeynizmi bir agresiv ideolojidir. Xomeyni öz düşüncəsini İslamdan, siyasətdən gətirib formalaşdırıb indi bir hökumət yaradıb İranda. Pəhləvizm bir agresiv ideolojidir, ölkəçi, tamam onun həm məqamı Fasların hegemoniyası, Fars hakimiyyətidir. Rəcavizm, qardaşım, Məsud Rəcavi öz düşüncəsini İslamdan, siyasətdən formalaşdırıb, onu hakim edib bir agresiv ideolojidir mücahiddir. Solcularda Stalinist var, Leninist var, Marksist var. Bunların hamısı agresiv ideolojisidir. Biz düzdür indi, məsələn, Azərbaycan təşkilatları, faalları, biz heç bu agresiv ideolojilərə sempati göstərmirik. Amma bu agresiv ideolojinin açısından siyasətə baxma bir rəftar normasına çevrilir. Hər kim giyir siyasətə, casus axtarır, xain axtarır, onu fiş eləyən, bunu fiş eləyən, flankasın səsini zəbd eləyən, yazan yaya, onun abrını apara. Və həmən o İranda çevrilib rəftar normasına. Biz fərqli fikirlərdən, Güney Azərbaycan azadlıq hərəkatından necə eləyə bilirik? Düz formada faydalanır. Qardaşım, dünya internet əsridir. İnformasiyanın azad axını əsridir. Biz fərqli fikirləri bir gerçək kimi qəbul edə bilirik. Bizim də içimizdən də 100% fikrimiz indi danışdıq bir-birinin üstünə düşməz ki. Bunlardan nazir edə bilək bunlardan ixtilafa, düşmənçiliyə çevrilməyə, bizim milli mənfəətimizə zərər yetirməyir. Ona görə burada biz bilimsel baxmalıyıq. Hər kim ki siyasatla maraqlanır, Azərbaycanın özün patriot bilir, vətənsevər bilir, Azərbaycanın milli mənfəətlərindən istər Güney Azərbaycan, Güney Azərbaycan himayət edir, müdafiə edir, onun bir əxlaqı vəzifəsi var. Gedə elmi araşdırmanın əsasını öyrənir. Bir elmi araşdırma dayanır mötəbər tərəfsiz qaynaqların istatistiklərinə, məntiq üsuluna, tərəfsiz şahidlərin sözlərinə, bunlara dayanır. Ya mötəbər qaynaqların məlumatına. Yəni biz əgər bilimsəl baxsaq, onda biz bu fərqli fikirləri çeviririk informasiya bankına. Yəni, fərqli fikirlər deyilir, fikir alışverişi olur. Biz o
lazım olan informasiyanı tərəqqi üçün, inkişaf üçün, azadlıq üçün, qurtuluş üçün istehsal edirik, düzəldirik. Amma gəl duraq o agresiv ideolojilərin açısından baxa, heç vaxt biz agresiv siyasi düşüncə. Onun əsasından baxaq, bəzi adamlar bu söhbətlərə baxır, fəqət fikirə də görə, məsələn, Salih nə dedi? Məndən onu bir bahanə edəyəm, məsələn, Salihə hücum edəyəm. Ya Əli Süleymanı nə dedi? Biz bunda, qardaş, siyasət elmidir. Müxtəlif sahələrə bölünür. Siyasət fəlsəfəsi var, siyasət sosiyolojisi var, siyasi sistemlər var, uluslararası siyasi əlaqələr var və s. Bunlar hamısı universitetlərdə tədris olur. Mən demirəm ki, biz istəyirik siyasətə fəaliyyət edək ki, universitetə siyasət elmi formada öyrənək. Amma əxlaqi vəzifəmiz var. Çünki bu cür ixtilaflar, yəni bir agresiv siyasi anlaşmanın açısından siyasətə baxma, qardaşım, bizə zərər yetirir. Görürsən, bir adam da ömrün qoyub 30 ildir, 20 ildir bu yolda mübarizə edib, böyük həzinə verib, bir dənə sözü bahanə edirlər, onu çox pis adam görsədələr. Hətta düşmən görsədələr. Bizim nəticəmizdə bu. Bəli, mən Salih bəyin fikrindən 100% razıyam. Əslən, qeyri mümkündür biz burada hamını birləşdirək. Ən azı fərqli fikrə görə bir-birinə düşmən kimi baxmayaq və xalqımız, mən xalqımızın kollektiv şuuruna inanıram. Xalqımız bu siyasi koalisiya ki yaranıb, indi 4 dənə partiyadan söhbət elədi Salih müəllim. Onlar qəşəh məsuliyyət hiss eləməklə, bunu dəqiq araşdırmalıdırlar. Biz bu, bilirsən, bila təklifinə son qoymalıyıq. Bizim dünya səviyyəsində. Siz indi məndən birinci sualınız budur. Türkiyə, Azərbaycan necə yardım edə bilər? Niyə bizi razı salan səviyyədə yardım eləm? Qardaş, kimə yardım eləsin? Bizi kim təmsil edir indi? O çox mühümdür. Bizim xalqımız. Bilirsiniz, biz siyasi koalisiyanı əksəriyyət himayət edəyə, Türkiyənin siyasətçiləri, Azərbaycanın siyasətçiləri bilərlər ki, bir güclü siyasi koalisiya var ki, ictimai rəyi Güney Azərbaycanda təmsil edir. Mən burada, bilirsən, adam gələk insafla danışa. Atababa sözüdür, deyərlər bir gün ölüb gedəcəyik, düz danışmalı. Qardaş, dünyada bir dənə dövlət başqanı, prezident gəlib o türk təşkilatların iclasında digər prezidentlərin üzündə açıq, şəffaf bizim hüququmuzdan müdafiə edib. Burada gənə də mən dedim bayaq, siyasətdə baxanda elmi proqnoz siyasəti var. Qardaşım, Libinin təcrübəsi gözümüzün qabağında. Libidə 2011-də iç savaş başladı. Getdilər, müxaliflər Benqazını tutdular. Bu Muammar Qəzzafi xəbərdarlıq verdi. Tamam tankla, topla, hərbi uçaqla, uzaq mənzilli raketlərlə dedi, mən oranı torpağla bir eləyəcəyəm. BMT-nin təhlükəsizlik orqanı gəldi, bir qətinamə qəbul elədi. Bu qətinamənin nəticəsində bəzi Avropa ölkələri, Amerika başda olmaqla getdilər, onu bombaladılar, onun o hərbi maşını fələc elədilər. Sabah, əgər bizim şəhərlərə həmin eləyələr, görələr bizlərə gücü çatmır, bəli, imkanı var, o uzaq məsafəli raketlərlə, ağır silahlarla bizi vuralar. O cür bir şəraitdə kim bizə yardım eləməlidir? Kuzey Azərbaycan, Türkiyə. Buna açıq danışmalıyıq. Onların da bir dənə proqnozu olmalıdır bu vəziyyətdə. Qardaşım, Suriyədə 2011-də iç savaş başlayıb. Ki, Xamenei'ni Qasım Süleymanı göndərdi ki, Bəşar Əsəddən müdafiə edir. Onda sən işit yox idi. Düzdür.
Türkiyə durdu, baxdı, neutral idi, xunsa. Dedi, biz özümüzü niyə problem çıxardı? Amma bir neçə il baxandan sonra 2016'da məcbur oldu özü hərbi dəxalət eləyə. Suriyanın milli ordusunu yarattı. Türkiyə ilə Suriyanın arasında 30 kilometr uzunluğunda azad zona yarattı. Niyə yarattı? Çünkü neçə milyon oradan qaçqın qaçdı Suriyadan Türkiyəyə. Suriyə oldu PKK'nın qərargahı. Tamam terörist əməliyyatı ki Türkiyədə həyata keçirdiyin Suriyə ilə Araqdad. Araqda da pası durdu, baxdı. Bizim de onlara deməliyik ki sizin Güney Azərbaycanla düzgün elmi prognosiyiz olmalıdır. Eğer bizim şehirler düşe bu silahlı, yani PKK'nın İran kolu Pejahçın haline gelen şehir alırlar, Kuzey Azerbaycan'da tehlikede. Çünkü onların müttefiği Paniranistlerdiler. Paniranistler Azerbaycan Respublikası'nda deyirlər Şumali İran. Babeş Bey, çok özür istedim. Məcburam ben burada sizin sözünüzü kəsirəm, çok özür istedim. Xahiş edirəm, rahat ol. İran hakimiyyəti Hüseyniyun təşkilatını Azərbaycanın gözünün qabağında gəlir silahlandırır. Doğrudur. Həm beyinləri silahlandırır, molla eləyir, salır ortalığa, həm də əllərin silahlandırır. Yəni silah amul təlimi nizamı verir. Bax, bu yalancat da deyil. Tam Azərbaycan dövləti neçə dəfən oradan istəyibdi. İsrağayınları, dünən yox İsrağayınları, 20 nəfər casus zatda, Gəncədə zatdan tutdular. Hələ nə qədər İran hakimiyyəti narkotik sadır eləyir Azərbaycana, Azərbaycanı nə cür zəhərləyir, o mən düşünürəm ki, o Hüseyniyundan artıq təhlükəsi vardır. Amma Azərbaycan dövləti bir quruhi siyasiyə zat eləməsin, kömək eləməsin. Bizim universitələrdə bizim tələbələrə müftə dərs versin. 100 dənə tələbə oxutsun. Bunu aydın aşkar bunu da eləyə bilmir. Ali bəy, mən izin versəm, mən sizə izah edeyim. Qardaşım, vəziyyət bilirsən, bizim intizarımız ki, ona deyin elə, gerək realist ola. Bir gün İsrail ilə Hamas ki savaşır, İsrail deyir ki, gündə bu savaşın 260 milyon dolar xərci var İsrailə. Kuzey Azərbaycan 30 ildir savaş aba havası var. 2 dəfə qanlı savaş olub. Ermənilər bu mənfur düşmən işğalçı gəlib tamam şəhərləri, qəsəbələri yerinə bir eləyib xarab. Buna milyardlar dolar pul istəyir. 1 milyondan artıq bizim Azərbaycanın qaçqını var. Rusiya barmaq ilə indi Fransa silah verir. Yəni bunun çox, bəli, millətin, məişətin, Azərbaycan petrol ölkəsidir. Müqayisə eləyənməsən, məsələn, Kuveytinə, Kuveytdən artıq oran dərəmədi vardı. İcazə ver, mən istəyirəm deyəm ki, bunlar hamısı zaman istəyir. O sülh müqaviləsi düzələ, o reform prosesi ki orada var, davam tapa. Bunları bilirsən nə var? Çox sadə gedib danışmalıdır. Adam tənqidi fikirdə olsa onlara deməlidir. Mən iki dəfə bu Sayın Fuad Muradov'u danışıqlandırmışam. Çox hövsələylə, çox maraqla. Hatta tənqidi fikirlərə qulaq asır. Adam nəzərin, bilirsən, Əli bəy, hərnəni mən bilmirəm ki, bizim heç birimiz deyərlər ki, hərnəni bilmirik ki, onlar da sənin mənim kimi insandırlar. İş bir yedə deyə bilər, nüqsan ola. Vəli, əgər o bilimsal
Mən bayaq danışdım, o agresiv ideolojinin açısından yox. Bilimsel duran bir araştırma veren, məlumat veren, yani tərəqqinin əsası bilgidir da, düzgün məlumatdır. İnsanlar mariflənə, toplum gün bə gün vəziyyət yaxşılaşır. Mən inanıram, mən sizə bu təsəllü üçün deyirəm, Əli müəllim, o sülh müqaviləsi yazılsa, oraya biraz özlərin tapsalar, get və get orada vəziyyət yaxşılacaq, yaxşılaşacaq. O sən deyən reformlar da həyata keçəcək. Mən fəqət biz də arzu edirik, amma Muradovdan dedim. Muradovu əməkdaşlıq eləyən adamları biz göz qabağındadır. Biz görürük ki, o adamlarla əməkdaşlıq eləyir. Ki, həqiqətən belə demirəm dayı. Ya, zaten bilirsən, mən burada onların fəaliyyətinə baxıram. Onlar çox, çox bu diaspora işində, bilirsiniz də o bilim adamıdır. 10 dənə elmə əsəri, monografiyası var. Neçə dənə dil bilir Fuad Muradov. Yəni bir gün ayrı gəlib bu diaspora fəaliyyəti ilə əsas, indi mozuya əlaqəsi yoxdur. Vəli insafla əgər dəyər versək, mən deyə bilirəm Fuad Muradov bir bilim adamıdır, alimdir, neçə dil bilir, işini də bacarır. İndi tamam diaspora fəaliyyəti ilə əlaqədar mütəşəkkil iş diaspora komitəsinin əlinə olur. Baxın, gəlib bəzi yerlərdə Azərbaycan evi düzəldiblər, insanlar gedirlər ora, onların sosial həyatları olur, uşaqlarını müxtəlif rəqs kursu, musiqi kursu olur. Orada ilə biz gedib bu siyasi fəaliyyətimizi də orada formalaşdırırıq. Əlbəttə, mən çox bu barədə danışmıram. İstədim fəqət bunu deyəm ki, mənim xəbərim var, cərəyandaram bu İsveçdə bu diaspora fəaliyyəti ilə əlaqədar. Onlar əllərindən gələni elirlər də. Mənim nəzərimə biz də onlara... Valla, biz ki, deyir Molla Nəsrəddinə dedilər, arvadın gəzəcəndi dedi. Valla, biz ki, görməmişik. Biz Amerikada mən dəfələrlə o Nancy Pelosi zada Ermənistana gedəndə mən da fəryad, ay diaspora, siz haradasınız? Gəlin o Amerikanın kongresinin qabağında biz bir miting qoyalım. Mən də üzr istəyirəm. Mən bir şey bitirək bunu. Mövzudan zirvələrindən çıxır. Bizim məsələmiz əslində Azərbaycan Cumhuriyyəti və Türkiyənin iç məsələləri, nə bilim, onlar da bizim dərdimiz Güney Azərbaycandır. Mən də indi bu təmərkiz olaq. Hər bəhsdə Güney Azərbaycan Türkiyənin bəhs keçir, öz məsələmiz qalır. Yox, diaspora Azərbaycanla əlaqədar işləyir. Mən qardaş hazıram bir ayrı proqramda gələk ətraflı. Gətən, inşallah. Bəli, mən sizə deyirəm, o istisna vəziyyətlə bir yerdənə olub, ona imumi halətdə baxanmarıq. Bəli, indi İsveçin özündə adam var, acından ölür, küçədə yatır. Deyənmarıq ki, bu yoxsul ölkədir. O istisna bir vəziyyət. Məsələn, bir yerdə bir iş olub, mənfi iş olub. Təbii iş yox. Amerikada biz heç nə görməmişik. Diyasporanın bir hərəkəti görməmişik. Şahid Əhməd Obalı ilə məsələn, nəfəs bir iş görübdür. Arada bizi görməmişik. Ali bəy, gəlmək bu barədə danışaq. Mən icazə versəz, giyim İranın vəziyyətinə. Qardaşım, İranın indiki vəziyyəti bu cür qalan da. Fərz eləyək, bu İsrail ilə də savaşa girməsə, Amerika ilə də savaşa girməsə, bu vəziyyət qalan da. Bilirsiniz niyə? Bunlar həmişə deyirlər ki, bu İran rejimi. Biz getdik, Daesh ilə savaşdıq, Əraqda savaşdıq ki, burada həyat təhlükəsizliyi ola, can əmniyyət. Qardaşım, əmniyyət konusu da siyasət kimi müxtəlif sahələrə bölünür. İranda bir gün iqtisadi əmniyyət yoxdur. İranın yüksək vəzifəli dövlət adamı Şahab Nadiri ki, bu məclisin
İqtisad Komisyonunun üzvüdür, millet vəkili olub. Deyir, İranda 80% xalq həddən artıq yoxsuldur. Bu mənim sözümdə. Geçmiş təlim-tərbiyyat naziri deyir, İranda mütləq 9 milyon İranda 9 milyon mütləq savadsız var. Bəs iqtisadi əmniyyət yoxdur. Mədəni əmniyyət də yoxdur. Bir dənə kadın istədiyi kimin giyinənmir, saçı, bir dənə saçının görünmə, görsənməsi böyük problemə çevirirlər. Yəni imkanı yoxdur, bir neçə nəfər yığışaraq yerdə məsələn musiqiyə qurulansalar, dans edirlər. Yəni mədəni əmniyyət də yoxdur. İranda siyasi əmniyyət də yoxdur. İnsanları fərqli düşüncəsinə xatır. Ona baxmayaq ki, mədəni insanlardılar. Zorakılıqla əleyhinədir və Güney Azərbaycanda. Bunları həbs edirlər, işkəncəyə məruz qoyurlar. Böyük bunlara problem çıxardırlar. Bir məmləkətdə ki, iqtisadi əmniyyət olmadı. Mədəni əmniyyət olmadı. Siyasi əmniyyət olmadı. Can əmniyyət olmadı. Görürsünüz da, bomb patladı, yüzdən adam öldü. Bunlar ələ verib, nəticəsində o toplumda insanların psixoloji əmniyyəti de olmaz. Əmniyyəti rəvanı. İnsanlar depresiyaya düşərlər, ruh tüşkünlüğüne düşərlər və bunlar bilirsiniz ne var? İndi ona görə bunlar bu vəziyyət 44 ildən sonra insanların düşüncəsində bir inqilab yaradı. Onlar ümumi halda bu vəziyyəti istəmirlər. Bu vəziyyət qalan neçə dəfə qanlı etiraz aksiyaları baş verib. O, ora gecətir bir saatli bomba kimindir. Orada bir vəziyyət dəyişiləcək. Ona görə çox önəmlidir ki, indi bu vəziyyətə bizim hazırlığımız ola. Mən də sizin bu tribundan istifadə edib xəbərdarlıq verirəm. Bizim güclü rəhbərlik mərkəzi, Kəman o siyasi koalisiya mənzurumdur. Olmalıdır, güclü deyəndə məqsəd o deyil ki, çox sayda siyasi təşkilat olur. Mənim məqsədim odur ki, xalqımızın əksəriyyəti ona dəstək verir. Bizim təmsilçimiz olan dünya səviyyəsində. Təşəkkür edirəm. Çox sağ olun. Azad bəy, təşəkkür edirəm ki, geniş fikrinizi dediniz. Bizim 8 dəqiqə vaxtımız qalır, ayı düşdü kameranı. Bu 8 dəqiqədə biz necə bir mərkəz yarada bilərik ki, bir orada millətimiz öz beqovlu müxtəlif düşüncələrin, müxtəlif fikirlərin adamları gəlib və eləyə bilə o millətimizin necə deyim, təmsilçisi ola. Bunu necə yaratmaq olar? Bəli, vaxtımız çox azdır, uzanıyanda da baxıcılar da yorulur. Baxın, biz o dedi, doçərfəni təzətdən kəşf eləmək məcburiyyətində deyil. Yəni, dünyanın hamısının təcrübəsi var bu yolda. Hər millətin siyasi mübarizəti olar, indiki şəraitin mekanizmləri nədir, o əsasda da mübarizə devam edir. Yəni, müstəqim demokrasi, istərsən hakimiyyət dövlətin olsun, istər olmasın, müstəqim demokrasi artıq qeyri-mümkündür. Və indi qeyri-müstəqim, müşarikəti metodlar falan hamısı ortaya çıxıbdı. Biz nə diktatorluğu indi qəbul edirik, nə də sonra bir diktatorluğa istəyirik tutar olan. Demokrasının çoxulluğu, çeşitliliyi qəbul eləməliyik və realitələr əsasında hərəkət eləməliyik. Yəni gedib Amerikadan da siyasətçi gətirəməyəcəyik, o birisi millətlərin rəhbərlərini gətirib öz təşkilatlarımıza daxil eləyəməyəcəyik. Bizim millətimiz, yəni bir millət var, bir milli hərəkət var deyə deyil. Bu yük nə qədər mənim yükümdirsə, elə Azərbaycanda o şəhərinin, bazarının, işçinin, xanımın, kimin bunun da yüküdür. Biz burada, yəni Azərbaycan milli faalları istihdam deyirlər ki, nə bilir, bu mübarizə üçün millətin büdcəsindən məsrəf eləmirlər ki, bu millətin davasıdır. Onun üçün əldə olan, yəni sosioloji siyasət baxımından
aktiv insanlar, aktiv cəriyanlar, aktiv təşkilatlar, aktiv olmayanları təmsil edər. Bu hüquqi bir təmsildə, eyni bir təmsildir. Onun üçün Babək bəy yaxşı bir nöqtəyə işarə elədi. Məsələn, bəzi yerlər, bəzi söhbətlər, bəzi şeylər. Güya ki, azərbaycanlıları təmsil edən bir cəriyan yoxdur ki, ona görə idi. Bu da məncə bir dənə polemikdir, yəni məsuliyyətdən qaçmaq üçün bəhanə dörtüyatırlar. Çünki bizim demokratik ölkəmiz varmı ki, demokratik şəkildə biz gedək özümüzü, təmsilçiliyimizi ispat eləyək. Ondan sonra məsələn, X dövləti bizə, nə bilim, himayəti gözü ilə baxsın. Hüseyin İyun, Kuzey Azərbaycan dövlətinin harasını təmsil eləyir? İran bütün dəstəkləri verir ona. Və ya yüzlər misal belə vurmaq olar. Hər halda ortada olan partiyalar və milləti də fəqat partiya təmsil eləmir. Ondan sonra sivil toplumları var, şəxs faallar var, jurnalistlər var, yazıçılar var. Bir mekanizmi ki, həm təşkilatları, həm də aktiv insanları demokratik şəkildə təmsil eləyə bilər. O mekanizməni yaradar. Zaten biz bunun üstündə çalışırıq və bu mekanizmi də yaxında yaranacaq. Ancaq dediyim kimi, bizim millət istər-istəməz bu fars düşüncəsinin təsirin altında olduğu üçün şiəçiliyi, mərsiyə kültürü, yəni bilirsiniz də hansı model bir siyasət və yaşam tərzidir. Yeni də bir şey əklənibdir. Güya ki, bir şeyin səsi, nə bilim, UNESCO-dan çıxsa, insan haqları təşkilatlarından onunla millət qutaracaq. Bu lazımdır. Amma kafi deyil. Kifayətləndirən millətin mübarizəsidir. Millətin özünün həzinə verməsidir. Millətin məsuliyyətdən qaçmamasıdır. Yəni, nə ittifak düşünün ki, Azərbaycan milləti məsuliyyət qəbul eləməsi? Burunu görünü qurutdular. Başqa yerlərə də əl atıblar. Bütün təhqir olmalar var. Biz hiç müsibət eləmək istəmirəm. Yəni, bir millətin ayağı qalxması üçün bir rejim nə lazımdırsa onu artıqlaması ilə eləyibdir. Yəni, millətin bir görəvi var, millətin aktivlərinin də bir görəvi var. Hamısının fədakarlıq eləmək zorundadır. Mən deyirəm, biz Türk dünyasında Güney Azərbaycan yalnızdır, bu bir gerçəkdir. Amma biz dünya ilə əyaqlaşma zorundayıq. Dünya səviyyəsində millətimizi və davamızı çıxartmalıyıq. Biz özümüzü bir aktiv, özümüzü bir oyunçu, dünya oyunçusu kimi ortaya çıxada bilməsək, bu fırtınalardan qutarmamız mümkün deyil. Madem Türk dünyasında biz yalnızı, bilgilənən yoxdur, amma dünya deyə də bir şey var. Başqa oyunçular da var. Amma ən böyük oyunçu Güney Azərbaycan millətinin özüdür. Mən buna inanıram. Güney Azərbaycan millətinin özüdür. Biz iki dostlarla bərabər, təşkilatlar, qeyri-təşkilatlar, bir mekanizm əsasında şəffaf, demokratik iki dənə yürüyüş keçirdik geçən il. Tam demokratik, özümüzə dayalı. Yaxşı, nə cür oldu bu? Çünki bir sıra insanlar inandılar, millətə inandılar. Bu öz gücümüzlə oldu, millətin gücü ilə oldu. Falan dövlət, o, bu, onunla olmadı. Onu bir nümunə alaraq bizim gücümüz, millətimizin gücü bu fırtınalardan çıxıb hətta rifahlı, saadətli bir duruma düşməyə yetər. Yetər ki, özümüz öz gücümüzdən istifadə edək. Mən öz gücümüzə inanıram, öz millətimizə inanıram. Öz millətimiz də deyəndə Güney Azərbaycan deyirəm. Düzdür. Başqa yerlərin heç birisinə nə artıq güvəncəm var, nə inancım var və doğru da deyil. Azərbaycan dövlətinin problemi özününkidir. Əslən, bizə vəzifəsi yoxdur ki, biz nə qəbət edəyik. Biz niyə müşkülümüz salaq onun zilinə? Əslən, ağa, bizdən ilgilənmək istəmir. Hüquqi olaraq da başqa bir dövlətdir. Yəni, müstəqil bir dövlətdir. Sən, mən, Güney Azərbaycanın, Azərbaycan dövlətinin və ya Türkiyənin vətəndaşı filanı deyirik. Biz onlara himayət eləyirik. Qarabağında, filanında, hər şeyində. Bu bizim inancımızdan qaynaqlanan bir məsələdir. Bizim də onlara minnəti yoxdur. Amma millət özü bilməlidir ki, Güney Azərbaycanın açıq şəffaf bir bələ ilə qarşı-qarşıyadır və bu bəladan çıxmaq üçün də sadəcə özü
fədakarlıq eləmək. Çox sağ olun, Salih bəy. Təşəkkür edirəm. Amma bizim dədə-babadan bir məsəl qalıbdı. Həmişə qardaşın yaman günündə qardaş harayına çatar. Rəvabiti beynəlmiləldə onların anlamı yoxdur. O biz yox, rəvabiti beynəlmiləli biz qayda qanunu qoyuruq kənara, dünya qayda qanunu qoyuruq. Biz məcburuq qayda qanunla gedək qabağa, Əli bəy. Hər halda, realitə budur. İndi deyir söz böyük, vəxtimiz də proqramımız da burada çatdı. Hər ikinizdən təşəkkür eləyirəm, sizə Allah'a tapşırıram. Gələn görüşlərə qədər Allah amanında. Sağ olun. Ki bizi izlədiniz. Siz də sağ olun ki bizi proqramda iştirak etdiniz. Allah amanında. Gələn görüşlərə qədər əziz dostlar.